Bakı şəhərinin Xəzər rayonunda 2 mərtəbəli evdə yanğın baş verib. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə ümumi sahəsi 20 kvadrat metr olan köməkçi tikilinin yanar konstruksiyaları və içərisindəki əşyalar, bitişik ümumi sahəsi 240 kvadrat metr olan 2 mərtəbəli evin 1-ci mərtəbəsində bir otağın yanar konstruksiyaları və içərisindəki əşyalar 5 kvadrat metr sahədə yanıb. Yanğın zamanı evdə olan bir az yaşlı yanğın söndürənlər tərəfindən xilas edilərək təhlükəsiz əraziyə təxliyə olunub. Evin qalan hissəsi yanğından mühafizə olunub, alov yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.